COVID-19-dan dünyada ümumi ölənlərin sayı 3 milyona yaxınlaşır. Ölüm statistikasının dəhşət saçdığı üçlükdə Amerika Birləşmiş Ştatları, Braziliya və Meksikadır. Son nəticəyə görə Amerikada 574840, Braziliyada 348934, Meksikada isə 207020 20 nəfər koronavirusdan ölüb. Daha sonra Hindistan, Ukrayna və İtaliya qərarlaşdı. Diqqət etmişsinizsə, ölkəmizdə də gündəlik paylaşılan statistika da ölüm halları çoxalıb. Xəstəliyi daha ağır keçirən şəxslərin reanimasiyadan sağ çıxmaması halı artıq adiləşib. Əvvəl 2-3 ölüm statistikasına heyranlanırdıksə, bu gün 33 nəfərin COVID-19-dan ölməsinə adi baxırıq. Hazırda 30687 aktiv xəstə var. Yol xəmanın qarşısının alınması üçün vaksinasiya paralel olaraq həyata keçirilir. Ölkədə vurulan vaksinlərin ümumi sayı 1.153.549-dur. İnsanlar arasında vaksinasiya prosesinə maraq da var. Poliklinikalarda növbərlik qorunmaqla proses davam etdirilir. Son günlər daha bir aktivlik isə sosial şəbəkələrdə #nəfəssalaq hətəqi altında aparılan aksiyada müşahidə olunur. Açık havada maska taxmağı müzakirə edən bir qrup istifadəçilər hesab edirlər ki, bu ayda əsaslızdır. Bununla bağlı müxtəlif statuslara rast gəlmək olar. Mövzuyə münasibət bildirən tibb işçilərinin rəyi də maraqlı oldu. Həkim Vasif İsmayilov yazır: "Gözlük taxan biri kimi ilin istənilən fəslində maska taxmaq mənim üçün daha əziyyətlidir. Maska taxmaq bəzi insanların ciddi psixoloji sarsıntı keçirməsinə səbəb olur. Bunları başa düşürəm. Açıq havada 2 metr ətrafda insan olmasa maska taxmaq qaydasının heç bir tibbi əsası yoxdur. Verilən qərar tamamilə administrativ ehtiyacdan irəli gəlir. Necə? Bundan əvvəl ətrafda insan yoxdusa maskanı aşağı salmaq mümkün idi. İnsanlar da kütləvi şəkildə bundan istifadə edərək maska taxılma rejimini pozurdular. Hüquq mühafizə orqanlarının əməkdaşları ilə sözlü polemikaya girirdilər. Buna görə də açıq havada maska taxmaq məcburiyyəti gətirildi. İndiki zamanda pandemiyanın mümkün olduqca tez bitməsi üçün tədbirləri dəstəkləmək lazımdır. Nəfəs alaq kampaniyasının isə əksinə buna mane olduğunu düşünürəm və dəstəkləmirəm. Ölüm statistikasının fonunda bu cür arzu istəklərinin nə dərəcədə reallaşacağı sual altında olsa da, dəqiq olan bir şey var, o da ölkəmizdə son 6 gün ərzində 202 nəfərin koronavirusdan ölmsədir.